Gördüyünüz kimi çox gözəl belə kiraz maskalar var. Hər cürə. Daha sonra bu da bleskləri, toner. Daha sonra Nivea'nın məhsullarıdır. Ondan sonra Pure Beauty, sevdiğimiz Pure Beauty məhsulları gördüyünüz kimi. Təkcə bu Watsons deyil, mən bir çox Watsons'a girəcəm sizlər üçün. Bu sadəcə videodur. Sevilən Bio'lar. Çox da məhsullar mənə Neutrogena sevdiğimiz Neutrogena al al bitməz. Hər kəsin sevimlisidir. Burada şirin damaklıkları belə var. Baxın, kosmetikalar, xanımlar. Şampun alırsınız. Baxın belə çanta hədiyyə superdir. Yəni bu məhsul. Baxın belə, bunlardan da gətirəcəm sizlər üçün. Diş fırçası və pastası ilə çantasında hədiyyə olunur. Çox gözəldir. Belə yenə var, xanımlar. Kosmetiçkada Bepantol dodaq balzamıdır, səhv etmirəmsə bu. Yox, onarıcı baxım kremidir, onun çantada. Möhtəşəmdir, belə setdə var, xanımlar. Gözəl. Sonra Nivea'nın belə setləri var. Bu hamısı möhtəşəmdir. Sonra xanımlar, belə L'Oreal setləri var. Yanında bezini ilə bərabər tam yeni ilə uyğundur. Xanımlar, məsələ o qədər çoxdur ki. Burada belə shimmerli maskaları var. Set var. Setlər möhtəşəm. Revitalift seriya var burada. Üzünüzü lifting edir. Burada tük dökücü kremlərdir, xanımlar. Bunlardan gətirəcəm hər biriniz üçün. Hansısa məhsula dəydim. Düşdü. Burada gördüyünüz kimi belə fərqli rənglər alıb hamısı ilə sizləri tanış edəcəm. İndi isə keçək make-up yerinə. Burada baxın, belə-belə məhsullar var. Bunlar nədir? Termo bəqlərdir bunlar. Sonra baxın, üstəlik cür gördüyünüz kimi sponjlar, kistlər, ən sevilən Maybelline'lər, superdir həqiqətən Maybelline'lər. Burada Flormar brendidir. Essence. Lovely deyə bir brend var. Çox xoşum gəldi məhsullarından. Necə şirindir. Bunların hər birindən sizlər üçün gətirəcəm. Pastel var, xanımlar. Ən sevdiyimiz pastel. Və not. Türkiyənin notudur. Revlon markası var, xanımlar. Revlon gördüyünüz kimi. Daha sonra Max Factor var. Sonra sizə göstərdim. Burada nələrimiz var? L'Oreal sevdiğimiz. L'Oreal kanal kremləri hər birindən sizə gətirəcəm. Burada isə oy, ən gözəl, ən gözəl tuş Maybelline Sky High. Çox möhtəşəmdir. Yəni burada lifter glosslar var, dodaq glossları, daha sonra qaş qələmləri və digər tuşlar, Maybelline sevilən gözaltıları, tonalkaları, Revolution brendindən concealerlər, tonallər, hər biri buradadır. Revolution'un ən sevilən paletkaları. Hər birindən gətirəcəm, xanımlar. Səbirli olun. Sevilən paletkaları görürsünüz. Hər birindən gətirəcəm. Sonra baxaq. Revolution'la yine ay, necə gözəl paletkadır bu. Xanımlar, çox möhtəşəmdir bu paletkalarımız. Şirin şirin paletkalardır hər biri. Yəni Watsons çək çək bitməz. Hər bir şey var, xanımlar. Şampunlar, bioblaslar. Bura şampun yeridir. Bu şampun xüsusilə sevilir. Yəqin ki, Ogix brendini tanıyırsınız. Coconut tərkibli belə var. Cookie yağı tərkibi var. Onun yağı var, xanımlar. Hər birini sizlər üçün gətirəcəm. Sonra maskalar var. Təmiz Türkiyə məhsuludur, xanımlar. Qatı yoxdur. Burada müxtəlif brendlərdən şampunlar, Urban Care'lər, Urbanları mən çox sevirəm. Yəni original Pantene'lər. Burada quru şampunlardan, hansı ki quru şampunları saça vurursunuz və saçınızdakı yağlılıq gedir. Baxın, burada kişisel baxım məhsullarıdır. At qolu fırçaları da gətirəcəm sizə. Sonra kisələr gətirəcəm. Gözəl kisələr. Yəni özüm 2 il bundan qabaq almışdım və çox gözəl istifadə edirdim. Burada diş fırçalarıdır. Maraqlı diş fırçası olsa sizə gətirəcəm. Burada Colgate-in bir setini görürəm xanımlar belə. Oy, necə gözəldir. İçərisində deyəsən təkcə diş məcunudur, amma maraqlı bir qablaşmadır bu. Sonra xanımlar və belə. Burada isə pamuklar, nə var, nələr var və nələr. Əziz xanımlar, səhifəni izləyin. Mən isə sizlər üçün alışverişə başlayacağım. Hər birinizə öz təşəkkürümü bildirirəm.